Salam dəyərli izləyicilər, mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizlərə 10 dəqiqəyə moruq mürəbbəsini necə pişirirəm, onu göstərəcəm. Keçək videomuza. Öncə moruğun saplaqlarını təmizləyib, axar suyun altında yuyub, ayçiçəndən suyunu süzürəm. Onu da qeyd edim ki, təmizlənmiş 1 kg moruq götürmüşəm. 1 kg moruğa 1 kg 200 gram şəkər tozu əlavə edəcəm. Pişirəcəyim qabın içərisinə moruğun yarısını əlavə edib, üzərindən şəkər tozunun da yarısını əlavə edib, qalan moruğumuzu da əlavə edib, üzərindən şəkər tozunu tökürəm. Şəkər tozunu əlavə etdikdən sonra sərin bir yerdə bir gecə saxlayıram ki, meyvə öz şirəsini buraxsın. Bir gecə keçdikdən sonra gördüyünüz kimi meyvə öz şirəsini buraxıb, ocağın üzərinə qoyuram. Vamodda şəkərin əriməsini gözləyirəm. Gördüyünüz kimi şəkər əriyib, mürəbbəmiz qaynara düşüb, ocağımıza xod verib, gür atəşdə 10 dəqiqə pişirirəm. Onu da qeyd edim ki, mən üzərinə yığılan kəfi yığmayacağım. Sonda görəcəksiniz necə yığıram. 10 dəqiqə keçdi. Ocağı söndürürəm. Ocağı söndürəndən sonra üzərinə yığılan kəfi yığıram. Dəyərli izləyicilər, mürəbbəmiz də hazır oldu. Gördüyünüz kimi rəngi də gözəldir. Bildiyiniz kimi moruq meyvəsi çox ətirli meyvədir. Bugünlük də bu qədər. Dəyərli izləyicilər, bəyəndisə bəyən düyməsini basmağı, kanalıma dəstək olmaq üçün kanalıma abunə olmağı, yaxınlarınızla paylaşmağı unutmayın. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənə dək.